Rusiya Federasiyasının prezidenti Vladimir Putin Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə telefonla zəng edib. Dövlət başçıları Böyük Vətən müharibəsində qələbənin 76-cı il dönümü münasibəti ilə bir-birlərini səmimi təbrik edərək vurğulayıblar ki, hər iki ölkədə xilaskar döyüşçülərin şücaəti haqqında xatirə müqəddəs tutulur. Rusiya-Azərbaycan hər tərəfli qarşılıqlı fəaliyyətinin daha da genişləndirilməsi əzmində olduğu təsdiqlənib. Müxtəlif səviyyəli təmasların bundan sonra da davam etdiriləcəyi vurğulanıb.